Şəmkirdə kikboksinq üzrə rayonun açıq birinciliyi keçirilib, yarış yerli olimpiya idman kompleksində reallaşıb. Birinciliyin açılış mərasimində kikboksinqin ölkəmizdə kifayət qədər populyar olmasından bəhs olunub. Azərbaycan idmançılarının hər il dünya və Avropa çempionatlarından, eləcə də müxtəlif səviyyəli digər beynəlxalq turnirlərdən çoxlu sayda medallarla qayıtdığı vurgulanıb. Rəsmi hissədən sonra döyüşlərə start verilib. Bununla da idmançılar medallar uğrunda mübarizəyə qoşulublar. Artıq uzun illərdir ki, respublikamızda keçirilən kikboksinq yarışları narkomaniya və uşaq cinayətkarlığına qarşı devizi altında reallaşır. Elə Şəmkirdəki yarış da istisna deyil. Təbii ki, məqsəd uşaqları təhsil və idmandan yayındıran pis vərdişlərdən uzaq tutub, aktiv həyat tərzi keçirməyə yönəltməkdir. Arzumuz budur ki, uşaqlarımız pis əməllərdən uzaq dursunlar və idmançı kimi böyüsünlər və vətənimizin sağlamlığı olsunlar və vətənimizin gələcəkdə əsgərlərimiz, vətənimizin gələcəyini keçinə, vətənimizə xidmət eləsinlər. Yarış uşaq, yeniyetmə və gənclər arasında təşkil olunub. Birincilikdə, ümumilikdə 45 çəki dərəcəsi üzrə 350 idmançı qüvvəsini sınayıb. Bu qədər döyüşçü 25 şəhər və rayonu təmsil edib. Bu yarışda respublika çempionları, dünya və Avropa çempionları var. Hamısı da iştirak eləyir. Çox gərgin mübarizə gedir. Məqsədimiz odur ki, gələcəkdə bu yarışımız daha da geniş keçirilsin, bundan da yaxşı keçirilsin. İdmançı sayı daha da çox olsun. Kickboks idman növü Şəmkirdə çox sevilir, çox populyardır və arzumuz budur ki, Şəmkirin kickboksun idman növünü bütün Azərbaycanda və Azərbaycandan qıraq ölkələrdə tanıtmaq məqsədimiz budur. İkinci dəfə reallaşan yarışda əldə olunan medalların sayına və əyarına görə Şəmkir kickboksinçiləri komanda hesabında birinci olub. Gəncə ikinci, Ağcabədə idmançıları üçüncü yer tutub. Azad Rəfi, Elçin Rəhimoğlu, Şəmkir.